Qərbi Azərbaycanda doğulan azərbaycanlı doktor Türkiyə Dövlət Xəstəxanasına baş həkim təyin edilib. Səhiyyə televiziyasında qonaq olan uzman doktor İlham Qafarlı STV xəbərin xüsusi buraxılışında öz həyat və fəaliyyəti haqqında danışıb. Bundan əlavə 21 ildir Türkiyədə yaşayan doktor həmvətənlərimiz üçün dəstək ola biləcəyi məqamları da açıqlayıb. Xəstə sayısında yataqlı xəstə sayımız 350-400 üzərində yatağımız var. 186 yataq sadəcə yoğun baxım, reanimasiya yatağımız var. 350 normal palata yataqlarımız var. Bunu biraz da daha da geliştirmek, daha doğrusu hizmetin kalitesini artırarak sonra da ehtiyaç olan alanlarda yataq sayısını da nazirliyimizə başvuraraq artırma planımız var. Azərbaycanla ilgili əməkdaşlıq məmnuniyyətlə, yəni bura mənim doğma vətənimdir. Buradakı hər hansı bir xəstəxana və ya nazirlik qarşılıqlı anlaşmalarla bir görev üzərimizə düşərsə, məmnuniyyətlə hər konuda dəstək olub və sevə-sevə bu işi yapmaqda könüllüyəm. Sadəcə belə bir məqam var. Azərbaycanlı bütün vətəndaşlarımız Türkiyədə Türk soylu bəlgəsi alaraq, bunu da konsolosluqdan təmin edə bilirlər, Türk soylu bəlgəsi alaraq dövlət xəstəxanalarında Türkiyə Cumhuriyyəti vətəndaşının ödəyəcəyi məbləğlə, eyni məbləği ödəyərəkdən sağlıq hizmətlər ala bilər. Bunu İstanbulda, Ankara'da daha çox istifadə edirlər. Ancaq Sinop'da nə edə bilərəm bu hal-hazır ki, qısa vadədə? Randevu konusunda, devlet xəstəxanalarında çox ciddi randevu sıxıntıları var. Yəni bir ay sonra, 15 gün sonra randevu özəllikli branşlarda vaxt itirməmələri üçün hər zaman bir qapıları var orada. Dəstək ola bilərəm Azərbaycanlı vətəndaşlarımız gələrsə. Bizim o alandakı mütəxəssislərimiz varsa əlbəttə ki, buna dəstək ola bilərəm. Amma bundan sonraki planlar üçün dediyim kimi daha bir aydır oradayam. Bizim həm Sinop'un şəhərin səhiyyə müdürü ilə, həm yerəl valiliklə, həm də Sağlıq Bakanlığımızla görüşmələrim olacaq. Azərbaycanla ilgili düşüncələrimi, yapa biləcəyimiz şeyləri orada ifadə edəcəm. Həmçinin uzman doktor İlham Qafarlı hər iki ölkənin səhiyyə əlaqələrini daha da gücləndirilməsi üçün yeni layihələr hazırladığını açıqlayıb. Pasiyentlər düşünür ki, qış aylarında ürək damar xəstəlikləri daha çox biruzə verir, yay aylarında isə az olur. Buna görə də bəzi hallarda yay aylarında dərman istifadəsini də dayandırırlar. Lakin bu düzgün deyil. Bu sözləri STV xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin kardioloqu Aynur Əlizadə deyib. Yay aylarında da təəssüf ki, ürək xəstəlikləri rast gəlinə bilir. Çünki yay aylarında daha çox tərləmə müşahidə olunur və tərləyən zaman daha çox maye itiririk və yetərincə maye qəbul etmədikdə qanın qatılığı və laxtalanması artır, trombəmələ gəlmə riski artır və bu da damar tutulmasına, yəni miokard infarktı hallarına gətirib çıxarda bilir. Kardioloq həmçinin yay aylarında təzyiqin düşməyi ilə bağlı məsləhət verib. Sən yay aylarında istilər zamanı bəzi hallarda təzyiqin düşməsi müşahidə olunur, nisbətən azalır və bu zaman pasiyentlər həkimlərlə mütləq şəkildə əlaqə saxlayıb dərman dozası ilə bağlı məsləhət almalıdırlar. Çünki bəzən məsləhət olmadan dayandırırlar və yaxud əksinə daha yüksək dozada qəbul edirlər. Bu da ciddi ağırlaşmaları gətirib çıxarda bilər. Yay aylarında daha çox su qəbul etmək, günün isti vaxtında deyil, axşam vaxtı təmiz havada hərəkətli olmaq vacibdir deyə həkim tövsiyə edib. Səkkiz nəfərin ölümü ilə bağlı işdə Peterburq həkimləri ittiham olundu. Sankt-Peterburqda İstintaq Komitəsi 2022-ci ilin əvvəlində böyük səs-küyə səbəb olan Sankt-Peterburq şəhəri bir sayılı konsultativ diaqnostika mərkəzində xəstələrin kütləvi zəhərlənməsi ilə bağlı cinayət işlərindən birinin istintaqını başa çatdırıb. İstintaqla müəyyən edilib ki, tibb müəssisəsinin bir sıra rəhbər işçilərinin cinayətkar səhnənkarlığı, müayinə zamanı bu məqsədlər üçün nəzərdə tutulmayan bariyum sulfatdan istifadə
istifadə edilməsinə səbəb olub. Nəticədə 8 nəfər həlak olub, 50-yə yaxın adam isə yaralanıb. İttihamın yekun variantı 2 müttəhimə qarşı irəli sürülüb. Keçmiş baş həkim Yevgeni Popov da daxil olmaqla daha 2 müttəhimin işi ayrı-ayrı icraatlarda ayrılıb. Cinayət işinin istintaqı zamanı 150-dən çox şahid dindirilib, 60-dan çox müxtəlif, o cümlədən məhkəmə kimyəvi ekspertizalar aparılıb. İstintaqın yekun versiyasına görə əməkdaşlar xəstəxanaya tibbi istifadə üçün nəzərdə tutulmayan baryum sulfat tədarükünü qəbul edib. Həkimlər klinikada alış-verişi heç bir əlaqəsi olmayan xüsusi şöbənin əməkdaşları həyata keçirdiyini əsas gətirərək təqsirini boynuna almır. Gənc yaşda saçlarımız niyə ağarır? Saçlarınızın vaxtından əvvəl ağarmasının səbəbi bədəninizdə çatışmayan vitaminlərdir. Saçların ağarması qocalığın ilk əlaməti sayılsa da, gənc yaşda ağ saçlarla rastlaşa bilərsiniz. Genetik pozuntular, xroniki stres, kimyəvi maddələrə məruz qalma, iqlim şəraiti və melanin istehlakında disbalans da saçların vaxtından əvvəl ağarmasının səbəbləri hesab edilir. Saçın rəngi saç follikullarında olan melanin adlı pigmentlər tərəfindən müəyyən edilir. Yaşlandıqca bədəndə melanin istehsalı azalır və bu saçın ağarmasına səbəb olur. Ailənizdə erkən yaşlarda saçların ağarması problemi varsa, bu sizdə də təkrarlana bilər. Vitamin çatışmazlığı, düzgün qidalanmamaq, zərərli vərdişlər kimi bir çox faktorlar da saçların ağarmasına səbəb ola bilər. Bu səbəbdən saç üçün lazım olan vitaminlərin orqanizmə qəbulu çox vacibdir. B5, B12, dəmir, yod və C vitamini ilə zəngin pəhriz saçların ağarmasını gecikdirə bilər. Gənc yaşda saçlarının ağarmasını dayandırmaq üçün tərkibində bu vitaminlər olan qidalar qəbul etməkdə saçlarınızın təbii rəngini uzun müddət qoruyacaq. Həddindən artıq istilər gələcəkdə milyonlarla yaşlı insanı risk altına qoyacaq. Temperatur yüksəldikcə yaşlı nəsil kəskin istilərə məruz qalacaq. Dünyanın yaşlı əhalisinin təxminən 1/4 biri əsrin ortalarına qədər həddindən artıq istilərlə üzləşə bilər ki, bu da onların sağlamlıqlarını riskə atır. Tədqiqatçılar Nature Communication jurnalında bildiriblər ki, 2050-ci ilə qədər 69 və daha yuxarı yaşda olan təxminən 246 milyon yaşlı insan 37.5 dərəcədən çox ekstremal temperaturla üzləşə bilər. Yeni proqnoz göstərir ki, bu insanların dünya əhalisinin 23%-dən çoxu həddindən artıq istilərlə üzləşəcək. Yaşlanan bədən özünü effektiv şəkildə soyuda bilmir. Tez-tez ürək damar xəstəlikləri və ya diabet kimi ağırlaşan xroniki xəstəliklərdən əziyyət çəkir. Şəkərdən də əvvəl süfrədən çıxarılmalı olan ömrü azaldan yeməyin adı açıqlanıb. Sağlamlığı qorumaq və gənc qalmaq istəyən insanlar uzun ömrün ən sadə yolunu, sağlam həyat tərzini unudaraq, bahalı və sınaqdan keçirilməmiş vasitələrə pul xərcləyir. Gastroenteroloq Dilara Lebedevanın sözlərinə görə ömrü uzadan və ya qısaldan həyat tərzidir. Bədəndə sağlamlığı müəyyən edən müsbət dəyişikliklərin əsasını qidalanma və psixoloji rahatlıq təşkil edir. Həkimin fikrincə, pəhriz insan orqanizminə lazım olan hər şeyi həddindən artıq yükləmədən qəbul etməkdir. Həmçinin Lebedeva əlavə edib ki, bu gün hər kəs şəkərdən qorxur. O, təbii şirinyatlara, enerji mənbələrinə, vitamin məhsulları və protein təmin edən qidalara diqqət yetirərək, işlənmiş karbohidratları istisna etməyin vacib olduğunu deyib. Biz təmiz kərə yağını qida rasionumuzda işlətməliyik. Bu həyat tərzi iltihabı azaltmağa və maddələr mübadiləsini yaxşılaşdırmağa kömək edir deyə mütəxəssis izah edib. Gastroenteroloq bədənə zərər vermədən gündə 50 qramdan çox şəkər yeyə biləcək cəhənizi də deyib. Gənclərin şəkərli diabet və arıqlamaq üçün dərmanlardan istifadəsi artıb. Bu artım 2020-ci ildən bəri müşahidə olunur. Alimlərin sözlərinə görə 2020-ci ildən 2023-cü ilə qədər Amerika Birləşmiş Ştatında Ozempic, Wegovy və oxşar dərmanların istifadəsi üçün reseptdə olan yeniyetmə və gənclərin sayı təxminən 8700-dən 60000-ə qədər artıb. Tədqiqatçılar Amerika Birləşmiş Ştatlarının apteklərinin resept bazasından istifadə edərək 12-25 yaş
arası insanlar arasında araşdırma aparıb. Məlum olub ki, 18-25 yaş arası qadınlar eyni yaşda olan kişilərdən 3 dəfə çox bu preparatları qəbul edib. Xatırladaq ki, semaglutidin inyeksiya forması olan Ozempik 2017-ci ildən 2-ci tip diabet xəstələri üçün təsdiq edilib. Liraqlutid 2014-cü ildən böyüklər, 2020-ci ildə isə 12 yaşdan yuxarı uşaqlar üçün arıqlamaq preparatı və 2021-ci ildə böyüklərdə arıqlamaq üçün yüksək dozalı semaglutid olan Vegov istifadəsi təsdiq olunub. Avtomatlardan qəhvə içmək xərçəngə səbəb ola bilər. Alim və həkimlərin fikrincə, hazır qəhvənin tərkibində kimyəvi birləşmə olan akrilamid sağlamlıq üçün zərərlidir. Bu təhlükəli maddə kofe, şokolad və ya badam kimi məhsulların termik təkrar emalı zamanı əmələ gələn kimyəvi birləşmədir. 2002-ci ildə aşkar edilən akrilamid damar xəstəliklərinə və digər ciddi xəstəliklərə səbəb ola bilən təhlükəli kanserogendir. Akrilamidlə aparılan tədqiqatlar göstərir ki, suyu əlavə kanserogen ilə qəbul edən siçanlarda ağır xərçəngin inkişafı müşahidə olunub. Dörd yaşından sonra isə uşaqlar şüurlu şəkildə CD-yi ifraz etməlidir. Bu sözləri STV Xəbərin qonağı olan Bioloji Təbabət Klinikasının uşaq nevroloqu Təranə Feyruz qızı deyib. Ümumiyyətlə, 4 yaşa qədər olan uşaqlar arasında CD ifrazatı qeyri-iradi olaraq ifraz olunur. Artıq 4 yaşından sonra iradi şəkildə, şüurlu şəkildə uşaqlar CD ifraz etməlidirlər. Əgər uşaqlarda bu problem böyüyürsə, yəni 4-5 yaşından sonra artıq öz əksini tapırsa, təbii ki, bu patologiya sağlır və mütləq şəkildə həkim nəzarətində olmalıdır və müxtəlif müayinələrdən keçməlidir. Müayinələr deyərkən ən əsası uşaqlarda elektroensefaloqramma, qanda qan ümumi analizi, qanda şəkərin miqdarının təyini, eyni zamanda böyrəklərin müayinəsi təbii ki, uroloqlar vasitəsilə müayinə olunur və tam müayinə apardıqdan sonra diaqnoz qoyulursa, artıq bu bir xəstəlik kimi enuriz xəstəliyi, yəni CD qaçırma xəstəliyi kimi, yəni belə ki, valideynlər üçün daha aydın olsun, yəni müalicəsi aparılır. Bəzi uşaqlarda gündüz, bəzi uşaqlarda yalnız gecələr CD qaçırmalar olur. Uşaqlar var, CD qaçırır, amma bunu anlamır. Yəni, uşaqlarda əgər əqli geri kimi proseslər öz əksini tapırsa, ümumiyyətlə uşaq danışmırsa, hökm uşaqlarda da yəni CD qaçırmanın olması, yəni patoloji bir faktor kimi qiymətləndirilir. Həmçinin nevroloq qeyd edib ki, ağırlaşmalar olmadan həkimə müraciət etmək mütləqdir. Robot həyatına qəsd edib. Texnologiya tarixində ilk dəfə olaraq robot intiharı qeydə alınıb. Bu, Cənubi Koreyada şəhər içində kuryer vəzifəsini icra edən ağıllı robotlardan biridir. O, öz canına qıyıb. Qeyd edək ki, Cənubi Koreyada hər sahədə geniş şəkildə robotların əməyindən istifadə olunur. Bir robot 10 insanın əməyini qüsursuz yerinə yetirir. İstehsalçı şirkətin sözlərinə görə özünə qəsd edən robot ən çalışqan işçilərdən biri idi. İş saatı 9-dan axşam 6-ya qədər olan bu robot öz işini mükəmməl şəkildə yerinə yetirirdi. Tədqiqatlar göstərir ki, hadisə baş verən gün ağıllı robot iş saatından çox işləyib və yorulub. O, liftlə yuxarı qalxıb, özünü ataraq həyatına qəsd edib.